Gəncə şəhəri ilə Türkiyənin Əskişehir vilayəti qardaşlaşıb. Artıq bu istiqamətdə ilkin protokol da imzalanıb. Bütün bunlar Gəncə şəhərində səfərdə olan Əskişehir vilayətinin valisi Kadir Xoşdəmirin qatıldığı görüşlərdə reallaşdırılıb. Ölkənin ikinci böyük şəhərinə səfəri çərçivəsində Türkiyəli qonaq bir sıra maraqlı açıqlamaları ilə də diqqət çəkib. Türkiyənin Əskişehir vilayətinin valisi Kadir Xoşdəmir Gəncə şəhərində səfərdə olub. Səfər çərçivəsində Türkiyəli qonaq icra hakimiyyətinin başçısı Elmar Vəliyevlə görüşüb. Görüşdə bir sıra maraq doğuran məsələlər müzakirə olunub. Ardınca qardaş ölkənin nümayəndə heyətinə hədiyyələr verilib. Kadir Xoşdəmir kütləvi informasiya vasitələrinin nümayəndələrinə bildirib ki, Gəncə şəhəri ilə Əskişehir arasında qardaşlıq münasibətləri qurulub və ilkin olaraq niyyət protokolu imzalanıb. Qardaş şəhirlik ilişkisi içində nələr yapabileceğimizi və önümüzdeki yıl 2013 yılında hangi alanlarda yardımlaşabileceğimizi konuştuk. Keza Nizam Gencevi'nin 870. yılıyla ilgili Sayın Prezidentimizin talimatlarıyla burada yapılan etkinlikler, yapılacak etkinlikler yanlış hatırlamıyorsam Eylül-Ekim aylarında yoğunlaşacak. Biz de bunlara üniversitelerimizde, Eskişehir'imizde, oradaki sivil toplum kuruluşlarımızda katılmak istiyoruz. Bu hususta ön görüşmeler, ön mutabakatlar yaptık. Rəsmi hissiyanın ardından qonaqlar Şeyh Nizami Gəncəvinin məqbərəsini ziyaret edib. Şairin məzarı üstündə gül dəstələri düzən Türkiyəli qonaqlar məqbərə ətrafında aparılan işlərlə tanış olublar. Əskişehir vilayətinin valisi Kadir Xoşdəmir gəzinti zamanı xatirə şəkili çəkdirib. Şəhərinin gələn il Türk dünyasının mədəniyyət paytaxtı olacağının sözlərinə əlavə edən Kadir Xoşdəmir, Azərbaycanın da bu prosesdə fəal iştirak edəcəyini deyib. Bakü şehrimiz daha önce İslam medeniyeti kültür başkentliğini icra etmişti, o unvanı taşımıştı. Bu sene ilki Astana, Kazakistan'ın başkenti Astana, ikincisi Eskişehir, üçüncüsü muhtemelen Azerbaycan'da bir şehir olabilecek. Biz Türk dünyası kültür başkentliğini Türk dünyasındaki kardeş şehirlerimizle beraber kutlamak ve geçirmek istiyoruz. Bu yükü onlarla beraber omuzlayıp o aldığımız bayrağı çok daha yukarıya beraberce müşterek olarak çıkarabileceğimize inanıyoruz. Qeyd edək ki, Türkiyədən gələn nümayəndə heyəti səfərləri çərçivəsində Cavad xanın məqbərəsini və bir sıra tarixi abidələri də ziyarət ediblər. İlham Məmmədov, Elgiz Mahmudov, Sədan Zeynalov, LTV Gəncə.